Salam bağbanlar və bağ həvəskarları, hər birinizi salamlayıram. Gəlmişəm qaynımın atasının evinə və həyətini gəzdim. Balaca həyəti var, amma gördüyünüz kimi nə qədər ağaçlar var. Diqqətimi çəkən nə oldu? Yaxın gəl. Qızıl güllərinin üzərində belə nə qədər bitlər var. Eyni zamanda unlu şeh xəstəliyi də var. Mənim maşınımda sizin də dərmanım var. Mostar dərmanım da var, göydaşım da var, yəni bordom da var. Amma onun ikisini eyni anda vurmaq olmaz. Çünki bordo mis tərkibi olduğu üçün, mis tərkibi ilə fungisid olduğu üçün insektisidlə uyğun gəlmir. Ona görə belə qərara gəldim ki, ağaclarına insektisid vurum, yəni mostarı vurum. Mostarın 5 qramını, yəni 1 çay qaşığını qatdım 10 litr suya, elə hazır elə maşınımda bu da var idi, çünki dünənki çəkilişimdən qalıb. Hazırladım, indi vuracam bunu ağaclarımın üzərinə. Əsuslar olsun, əlcəyim yoxdur, amma maskam var, hələ ki maska rejimi ləv olunmayıb. Qalsın, hazırlayaq, başlayaq ağaclarımızı vurmağa. Başlayıram bütün qızılgül kolunu, ələxsus da bu bit düşən hissələrini dərmanlamağa. Hər yerinə dərmanlamaq lazımdır. Belə bütün ağaçların hamısını emal eləyəcəm. Fikir verirsiniz, hava biraz tutkundur. Yəni bunu ya səhər edirsiniz, ya da axşam edirsiniz. Gündüz günəşin qızmar vaxtında dərmanlamaq olmaz. Bitkilərinizə ziyan vurmuş olacaqsınız. Bu qədər demək istədiyim boyu da əyani şəkildə sizə göstərdim. Ziyanı həm həşəratları var, insektisid vura bilərsiniz, həm göbələk xəstəliyi var. Dərmanım olmadığı üçün göbələk xəstəliyinə qarşı vurmayacağım. Amma ikisini bir arada vurmaq istəyirsinizsə, topaz fungusid göbələk əleyhinə və mostar insektisid həşərat əleyhinə. İkisini bir-birinə qatıb vura bilərsiniz. Demək istədiyim bunlar idi. Bəyəndinizsə, bəyən düyməsini basın. Bəyənmədinizsə, dislike eləyə bilərsiniz. Abunə olmamışsınızsa, abunə də olun, izləmək. İndi siz... Mən dediyim o prosesləri eləyin, mən isə işimə davam eləyim.